İsmail rayonu Gəzli ərazisində 14 sotun içində 6 daş kürsülü təzə tikili həyət evimiz satılır. Bu həyətdə ayaq yolusu. Bu evin çöldən görünüşü beləncinə bir görünüşdədir. Podvala giriş kapısı. Orada təbii yerdən çıxma kaçalka suyu yani hazırdır. Həyətdə geniş bir həyətdir. Süt həyəti deyil. Girək evimizin içinə. Ev təşkilat barıdır. Altda şükürsülü. Şikatoru vurulubdur. Pol patolku beləncinə vurulub. Girən kəmirə sağda mətbəxi. Geniş mətbəxdir. Telefon, işıq xətləri çəkilib. Dama girişi. Buradan sonra bir yataq otağı. Və buradan da ikinci yataq otağımız. Evin şikatoru vurulub. İşıq xətləri, elektrik xətləri çəkilib. Və burada evimizin zalı. Buradan da görürsünüz, zalın baş tərəfində də, qapıdan girəndə sol tərəfdə, hamam, tuvalet ikisi bir yerdə. Sanitar qovşaq hər ikisi bir yerdədir. Qəşəng sakit bir yerdir.